Aksu rayonunun icra hakimiyyətinin başçısı vəfat edib. Bu haqda məlumatı Azadlıq qəzeti paylaşıb. Qəzetin bildirdiyinə görə, Aksu rayonun icra hakimiyyətinin başçısı Vahid Tağıyev noyabrın 26-sında dünyasını dəyişib. Vahid Tağıyev bir müddət öncə yeni növ koronavirus infeksiyasına yoluxmuşdu və bununla bağlı müalicə alırdı. Vahid Tağıyev Aksu'nun icra başçısı vəzifəsinə ötən il təyin edilmişdi.